44 günlük vətən savaşında bir tarix yazan və ən ali mərtəbəyə yüksələn şəhidlərimizi sizlərə tanıtmağa davam edirik. Artıq şəhidlərimizin şəhadətə yüksəlməsindən bir il keçir. Kanal 13 olaraq bugün Şirvan şəhərindən olan XTQ-nin əsgəri şəhid Asif Qəribovun il mərasimində iştirak etdik və ailəsi ilə həmsöhbət olduq. Şəhidimiz Asifin keçdiyi şərəfli yola bir daha nəzər saldıq. Asif 10 sentyabr 2000-ci ildə Şirvan şəhərində dünyaya göz açıb. Asif hərbdən öncə şəhid olacağını hiss edirmiş və anasına, ana, mən şəhid olacağım deyirmiş. Elə dediyi kimi də oldu, sanki şəhidimiz bilirdi ki, bir gün o şəhid olacaq. Qanlı döyüşlər zamanı Asif şəhidlik zirvəsinə uzalır və 30 sentyabr 2020-ci il tarixində doğulduğu Şirvan şəhərində şəhidlər xiyabanda dəfn edilir. Asifin anası da, bibisi də və bibisi oğlu da Asiflə fəxr etdiyini və şəhidimizin ən ali məqamda olduğunu bildirdilər. Şəhidimizin balaca qardaşı isə dediyi şeirlə gözlərimizi yaşla doldurdu. Biz də bir daha Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Mən Qəribova Mərmər Qərib qızı, Qəribov Asifin anasıyam. Bugün bir ildir ki, Asifsiz ötür. Bugün Asifin il dönümüdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerlərin onlarda olsun. Bu bir il acı içində keçirdik, amma çox qürurlu, çox fəxirli. Mən fəxr eləyirəm ki, Asif kimi oğlun anasıyam. Amma acıdır, analar üçün acıdır bu demək. Anamın ciyəri yan. 2019-cu ildə hərbi xidmətə gedib. Birinci Goranboya gedib, sonra Cəllabada gəlib xüsusi təyinatda idi. 6 ay idi ki, Füzulidə xidmət eləyirdi. Elə bu döyüşlər gedən zamanı Füzulidə şəhid oldu qəhrəmancasına. 27-si şəhid olub, neytral zonalar zonada qalıb. Sentyabrın 27-si döyüş başlayandı. 2 gün neytral zonada qalıb. Asifə vətən uğrunda medal verilib, Xocavənd, Füzuli, bir də cəsur döyüşdü. Asif 14 yaşından atasız qalıb. Yusif sizlə bağışlıyor, heç atasının üzünü görməyib, gözün açanda elə bilirdi ki, Asif də onun atası. Çox bağlıydılar bir-birlərinə, o qədər çox istəyirdilər ki. Həmişə danışanda deyirdi, Asif canım qurban, səsəcən gəlin maşın alacaq. Nə deyim, vətən sağ olsun. Asif çox belə mehriban uşağı idi. Evimin ilki idi, mənə analıq sevincində yaşatdı, amma evlad açısında verdi mənə. Amma çox fəxirlidir, çox qürurludur, çox sağ olsun prezidentimiz də, hər zaman yanımızdadır, hər zaman diqqətin, qayğısını görsədir bizə, icra başçısı, nümayəndələri hər zaman yanımızdadır. Gəlirlər, dəyirlər, hər bir problemimizlə maraqlanırlar, çox sağ olsunlar, Allah razı olsun hamıdır. Məmmədov Eşad, Qəribov Asifin bibisi oğlu. Bugün artıq Asifin il dönümüdür. Artıq bir ildir ki, Asif bizim aramızda yoxdur. Asif bizim həyatımızda böyük bir iz qoydu. O elə bir izdir ki, daim olacaq. Yaşadığımız müddətcə o bizimlə olacaq. O bizim qürur mənbəyimiz oldu. Onunla bütün nəsil, hamı, bütün Azərbaycan bütün şəhidlərlə fəxr edir, söz yox. Amma bizim də ən böyük fəxrimiz Asif Qəribovdur. Füzuli istiqamətində gedən güclü döyüşlər, o hansı ki deyirdilər, Ohanyan səthi var, yarılmaz, keçilməz. Həmən o səthi keçəndə Qəribov Asif həmən o yerdə şəhid oldu, qəhrəmancasına şəhid oldu. İlk 7 alınan kənd var idi, orada şəhid oldu Asif. O bizim qürur mənbəyimizdir, o bizim fəxrimizdir. Mən Gülşad Məmmədova, Asif Qəribovun bibisiyəm. Mən onun haqqında çox söz danışa bilərəm. Atası kimi istiqanlı, mehriban, o qədər güləriz. O bizə bildirmirdi atasının ölməyini. Elə bilirdi ki, elə bizim ikinci qardaşımızdır. Onun ölümü bizə, onun da ölməyini bildirdi. Sinə cınağ-cınağa işə gedirdi. Bacısı məktəbə aparırdı, qardaşım bağçaya aparırdı. Hər şey eləyirdi. O əsgər gedəndə yığışmışdıq, hamımız bura gəlmişdik. O dedi ki, mən gedəcəm, şəhid olacam. Dedim, ay bala, ay oğul, bu yetim bacı qardaş səhə baxır, anı o səhə baxır, niyə elə deyirsən ki?
Elə söz danışma, dedi, yox, şəhid olmaq pis deyil, şəhidlikdən yaxşı şey var. Allah həmişə yaxşıları yanına çəkir. Baxdım, İnstagrama qoymuşdu o bir dəfə, o aprel döyüşlərində şəhid olanlar üçün ki, şəhidim, biz sizin qanınızı yerdə qoymayacaq. Özü də onlar kimi neytrazdı, ona da iki gün səngərdə qaldı. Asifin bu hərəkətləri o qədər bizə belə qürur verir, fəxr edirik biz onu ilə. Çox gözəl məqamdadır, çox gözəl yerdədir. O İmam Hüseyn ağamızın yanındadır. Onun hər adama qismət olan şey deyir. Əlbəttə ki, biz fəxr edirik Asifinlə, ancaq onsuzluğa biz dözə bilmirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Cənnət məkan olsunlar hamısı. Bu gün ad günündür, adını atmaq. Bəs özün haradasan, evində yoxsan. İzlərdə gülüş yox, su dodaqlar. Sənin ad günündürün sözü yox. Bu gün qardaşımın məqamı uca. Taxtı bəy taxtıdır, rahatdır artıq. Təmiz bir mələksən səmadan uca. Yerin haq yeridir, cənnətdir artıq. Vətən, vətən sağ olsun.